Hər birimiz alış-veriş edirik. Bəzən isə alış üçün ayırdığımız pul biznes əldə etmədən də sərf oluna bilir. Bu daha çox təsadüfən yaxud da ehtiyatsızlıqdan hansısa əşyanın qırılması zamanı baş verir. Elə mağazalar var ki, hətta əşyanın maya dəyərindən artığını naçan müştəriyə ödətdirir. Baxın necə, nə cür? Əgər ki, bilərəkdən ziyan vurarsa, müştəri təbii ki, ödəməlidir. Xeyr, bilməyərəkdən olarsa, mənə elə gəlir ki, sahibkardan müştəri arasında kompensasiya olaraq 50%-50%. Yəni, ən azından yarısını heç olmasa müştəri qarşılamalıdır. Qəlbuzan qanunlarında var ki, faktik olaraq hər hansı bir məhsula ziyan vurduqda, əgər bu qəsdən olmayacaq bir şəkildə olubsa, onda market bizdən heç cür ödəniş tələb edə bilməz. Təzəlikcə belə bir şey oxumuşdum ki, bəs marketdə dəyən ziyanı marketin özü ödəyir. Amma təbii ki, bunu tam dəqiqliyi ilə araşdırmamışam. Məncə də amma market ödəməlidir. Çünki bilməyərəkdən olan bir şey olduğu üçün şəkər tozu düşüb bəzən. Amma ödəməmişəm yəni. Bunu məndən tələb etməyiblər. Özüm də marketdə işlədiyimdən deyə bilərəm ki, belə müştəri məsələn gəlib məhsulu sındırarsa və yaxud da zərər yetirərsə, bu məhsulu sahibkara bildirməli. Sahibkar da bu məhsula baxaraq, yəni geri dönüşü olursa bu məhsulun firma ilə danışmalı, olursa qalmalıdır marketin üstündə. Əgər qalmırsa, sahibkarın öz üstündə qalırsa bu məhsul, müştəri ödəməlidir mənim fikrimcə. Marketə girdim məsəl üçün nəsə almalıyam da deyək ki. İndi götürdüm əlimə birdən düşdü də insandır, qırıldı. Əlbəttə ki mən ödəməliyəm, amma mən qırmışamsa mən ödəməliyəm. İndi baxır da məhsula, o əgər bir balaca bir qiymətdirsə, məbləqdirsə ödəməyə bilər. Yəni əgər böyükdirsə, yəni heç olmasa bir güzəşdi, yarbayarı ödəyə bilər məncə. Çox insan belə olan iştirakçısı olanda özünü itirir və nə edəcəyini bilmir. Bu zaman gəmdə gəmçi ilə dalaşmaq olmaz prinsipi ilə dəymiş ziyanı ödəməli olublar. Amma qanunu bilsəydilər, öz haqlarını tələb edərdilər. Zənnə gümana qapılmayıb, məsələ ilə bağlı fikri öyrəndik. İctimai yaşayış obyektlərində, restoranlarda, dükanlarda şəxsin özündən asılı olmayan səbəblərdən, ehtiyatsızlıqdan hər hansı bir əşyanı sındırması, toxunması, dağıtması bu vətəndaşın günahı deyil. Bu daha çox bu öhdəliyi restoran qarşılanmalıdır. İctimai yaşayış obyekti qarşılanmalıdır. Belə olan halda vətəndaşın burada hər hansı bir suçu, günahı yoxdur və o hər hansı bir cəza, cərimə, təzminat ödəməli deyil. Qeyd edək ki, insanlar arasında dolaşan şayələrə görə bəzi mağazalar sınan əşyanın ziyanını müştəri ilə yarbayar prinsipi ilə ödəyir. Bir qismi pulun hamısını müştəridən tələb edir. Yəni qanun olan yerdə öz qaydalarını yürütməyə çalışanlar var. Qeyd olunan mövzu ilə bağlı APATV-nin qaynar xəttinə fakt şikayət daxil olarsa mövzuya qayıdacağıq. Gülər Hacıyeva, Vüsal Bayramov, APATV.